Salam dəyərli izləyicilər. Bu videoda sizə dövlət qulluqçularına verilən ixtisas dərəcələrini izah edəcəm. Video dövlət qulluğuna qəbulun həm test, həm də müsahibə mərhələsinə hazırlaşan namizədlər üçün nəzərdə tutulub. Əvvəlcə ixtisas dərəcəsi anlayışına və onun verilməsinin əsas şərtlərinə baxaq. Dövlət qulluğu haqqında Azərbaycan Respublikası qanununun 1.1.12-ci maddəsinə əsasən dövlət qulluqçusunun ixtisas dərəcəsi dövlət qulluqçusunun tutduğu vəzifəyə uyğun olaraq ona verilən ixtisas səviyyəsidir. Qeyd edim ki, ixtisas dərəcəsi anlayışının mahiyyətini dövlət qulluğunun xüsusi növündə verilən xüsusi, hərbi və diplomatik rütbələr, eləcə də elm sahəsində verilən elmi dərəcələrlə qarşılaşdırmaqla daha yaxşı anlamaq olar. Qanunun 17.1-ci maddəsinə əsasən, ixtisas dərəcələri dövlət qulluqçusunun tutduğu vəzifəyə, qulluq stajına və ixtisas dərəcəsində qulluq müddətinə uyğun olaraq, habelə əvvəllər verilmiş ixtisas dərəcəsi nəzərə alınmaqla ardıcıl verilir. Buradan görürük ki, dövlət qulluqçusunun tutduğu vəzifə nə qədər yüksəkdirsə və qulluq stajı nə qədər çoxdursa, malik olduğu ixtisas dərəcəsi də o qədər yüksəkdir. Baxdığımız müddəadan diqqəti cəlb edən digər məqam isə qulluq stajı və ixtisas dərəcəsində qulluq müddəti anlayışlarıdır. Bu ikisi arasındakı fərq ondan ibarətdir ki, qulluq stajı dövlət qulluğunda olduğumuz bütün müddəti əhatə edir və staj sınaq dövrləri də ona daxildir. Amma ixtisas dərəcəsində qulluq müddəti hər biri ixtisas dərəcəsi üzrə ayrılıqda hesablanır. Nəticə etibarilə tutaq ki, 20 il qulluq stajı olan dövlət qulluqçusunun son aldığı ixtisas dərəcəsində qulluq müddəti bir neçə ayda təşkil edə bilər. Maddənin davamında qeyd olunur ki, dövlət qulluqçusunun qulluq stajına 1991-ci il 18 oktyabradakı Dövlət Sovet Partiya iş orqanlarındakı iş müddəti də daxil edilir. Bu müddəa ilə əlaqədar qeyd etmək istəyirəm ki, həmin şəxslər dövlət müstəqilliyinin bərpasından sonra heç bir qulluq stajına malik olmasalar da, əgər 18 oktyabr 1991-ci ilə qədər orada xatırlanan Dövlət Sovet Partiya orqanlarında ən az 5 il iş stajına malik olublarsa, ümumi müsahibələrdə iştirak edə bilərlər. Növbəti abzasda qeyd olunur ki, İlk dəfə daimi dövlət qulluğuna qəbul olunmuş şəxsə tutduğu vəzifənin inzibati təsnifatı üçün müəyyən edilmiş ən kiçik ixtisas dərəcəsi verilir. Bu da təbii olaraq həmin şəxsin ümumilikdə 17-ci maddənin tələblərinə cavab verməməsi ilə bağlıdır. 17.4-3-cü maddəyə əsasən dövlət qulluqçularına ixtisas dərəcələri verilərkən onların xüsusi, hərbi və diplomatik rütbələri nəzərə alınır və xüsusi hərbi diplomatik rütbələrlə ixtisas dərəcələrinin qarşılıqlı olaraq uyğunlaşdırılması da Azərbaycan Respublikası Prezidentinin müəyyən etdiyi qaydada həyata keçirilir. Məsələn, həqiqi dövlət müşaviri ixtisas dərəcəsi ordu generalı hərbi rütbəsinə bərabər tutulur. Yeri gəlmişkən, Azərbaycan Respublikasında indiyə qədər ordu generalına bərabər tutula biləcək 5 nəfər olub. Onlardan 3-ü həqiqi dövlət müşaviri, ikisi həqiqi dövlət ədliyyə müşaviri olub. Həqiqi dövlət ədliyyə müşavirlərindən biri sonradan həmin xüsusi rütbədən məhrum edilib. Bu barədə mənim Telegram kanalımda daha ətraflı məlumat var. Kim istəsə kanala daxil olub oradan oxuya bilər. İndi isə inzibati vəzifələr üzrə hansı təsnifatda hansı ixtisas dərəcələrinin alına biləcəyini baxaq. Ümumilikdə inzibati vəzifələrin ali və 7 təsnifatı üzrə dövlət qulluqçularına cəmi 11 ixtisas dərəcəsi verilir. Bunu əzbərləməyin ən rahat yolu 1-ci, 3-cü və 6-cı təsnifatları baza olaraq götürməkdir. Belə ki, 1-ci təsnifatda 1-ci, 2-ci, 3-cü dərəcə dövlət müşaviri, 3-cü təsnifatda dövlət qulluğunun baş müşaviri, dövlət qulluğunun müşaviri və dövlət qulluğunun kiçik müşaviri, 6-cı təsnifatda isə demək 1-ci, 2-ci və 3-cü dərəcə dövlət qulluqçusu ixtisas dərəcələri verilir. Gördüyümüz kimi adları oxşar olan ixtisas dərəcələri qrup şəklində bu təsnifatlardadır. 1-ci təsnifatdan bir pillə yuxarı ali, bir pillə aşağı 2-ci təsnifatın ixtisas dərəcələridir. 3-cü təsnifatdan bir pillə aşağı 4-cü təsnifatın ixtisas dərəcələridir. 6-cı təsnifatdan bir pillə yuxarı 5-ci, bir pillə aşağı isə 7-ci təsnifatın ixtisas dərəcələridir. Məsələn, 7-ci təsnifatın hansı ixtisas dərəcəsini aldığını bilmək üçün 6-cı təsnifatdan 1-ci dərəcə dövlət qulluqçusu ixtisas dərəcəsini çıxırıq, bir pillə aşağıdan isə kiçik dövlət qulluqçusu ixtisas dərəcəsini əlavə edirik və görürük ki, ala biləcəyimiz ixtisas dərəcələri 2-ci dərəcə dövlət qulluqçusu, 3-cü dərəcə dövlət qulluqçusu və kiçik dövlət qulluqçusu ixtisas dərəcələridir. Yardımçı vəzifələrə gəlincə, bu vəzifələrdə 4 təsnifat üzrə dövlət qulluqçularına cəmi 6 ixtisas dərəcəsi verilir. Burada da inzibati vəzifələrdə olduğu kimi hər təsnifat ayrılıqda 3 ixtisas dərəcəsi ala bilər. Birinci təsnifatın ala biləcəyi ixtisas dərəcələri dövlət qulluğunun baş referenti, dövlət qulluğunun böyük referenti və dövlət qulluğunun 1-ci dərəcə referentidir. Növbəti təsnifatların ala biləcəyi ixtisas dərəcələrini tapmaq üçün hər dəfə bir pillə aşağı düşmək lazımdır.
İzlədiyiniz müddəalarda ixtisas dərəcələrinin verilməsi üçün növbəti şərtlər öz əksini tapıb. Belə ki, 17.2-ci maddəyə əsasən 3-cü dərəcə dövlət müşaviri və ondan yuxarı olan ixtisas dərəcələri Azərbaycan Respublikası Konstitusiyasının 109.32-ci maddəsinə uyğun olaraq, yəni Azərbaycan Respublikasının prezidenti tərəfindən verilir. Bu ixtisas dərəcələrini alan dövlət qulluqçusuna müvafiq hüquqi akt və vəsiqə verilir. Yəni, bu barədə Azərbaycan Respublikasının prezidenti müvafiq sərəncam verir və həmin dövlət qulluqçusuna vəsiqə təqdim olunur. Maddənin davamında qeyd olunur ki, dövlət qulluğunun baş müşaviri və ondan aşağı olan ixtisas dərəcələri müvafiq dövlət orqanının rəhbəri tərəfindən verilir. Beləliklə, ali və birinci təsnifat inzibati vəzifələr üzrə ixtisas dərəcələrini yalnız Azərbaycan Respublikasının prezidenti verir, ikinci təsnifat üzrə alına biləcək ixtisas dərəcələrindən dövlət qulluğunun baş müşavirini dövlət orqanının rəhbəri, digər ikisini isə, yəni ikinci, üçüncü dərəcə dövlət müşaviri ixtisas dərəcələrini isə Azərbaycan Respublikasının prezidenti verir. Digər təsnifatlar üzrə bütün ixtisas dərəcələrini dövlət orqanının rəhbəri verir. 17.5-ci maddəyə əsasən dövlət orqanlarında dövlət qulluqçularına ixtisas dərəcələrinin verilməsi qaydaları Azərbaycan Respublikasının prezidenti tərəfindən müəyyən edilir. Müvafiq qaydalar Azərbaycan Respublikası Prezidentinin 3 sentyabr 2001-ci il tarixli 569 nömrəli fərmanı ilə təsdiq edilib. Həmin qaydalarda həmçinin dövlət qulluqçularına ixtisas dərəcələrinə görə verilən əlavə haqqın məbləğləri də müəyyən olunub. 17.6-cı maddəyə əsasən bu qanunu, yəni dövlət qulluğu haqqında Azərbaycan Respublikası qanununun 33.1.7-ci maddəsində nəzərdə tutulan hallarda, yəni Azərbaycan Respublikası vətəndaşlığına xitam verildikdə, dövlət qulluqçusu ona verilmiş ixtisas dərəcəsindən məhrum edilir. Bu da onu göstərir ki, əcnəbilər və vətəndaşlığı olmayan şəxslər dövlət qulluğuna qəbul edilə bilməzlər. Çünki əgər vətəndaşlığı yoxdursa, ixtisas dərəcəsi də yoxdur. Təbii ki, əcnəbi vətəndaşlığı olmayan şəxs Azərbaycan Respublikası vətəndaşlığını qəbul etdikdən sonra digər vətəndaşlarımız kimi dövlət qulluğuna da qəbul edilə bilərlər. İndi isə ixtisas dərəcəsinin verilməsi üçün müəyyən olunan staj tələblərinə baxaq. 17.3-cü maddəyə əsasən inzibati vəzifələrin ali təsnifatı istisna olmaqla birinci və ikinci təsnifat inzibati vəzifələri tutan dövlət qulluqçusunun həmin təsnifat üzrə ixtisas dərəcəsi alması üçün dövlət qulluğunda azı 5 il qulluq stajı, həmin təsnifatlara daxil olan vəzifələrdə azı 3 il qulluq stajı olmalıdır. Bu maddənin, yəni 17.3-cü maddənin birinci hissəsində müəyyən edilmiş hər hansı tələbə cavab verməyən dövlət qulluqçusuna, habelə təyin olunduğu inzibati vəzifənin təsnifatına uyğun ixtisas dərəcəsinə malik olmayan dövlət qulluqçusuna, tutduğu vəzifənin inzibati təsnifatı üçün müəyyən edilmiş ən kiçik ixtisas dərəcəsi verilir. Bu cümlədən məhz bu maddənin birinci hissəsi deyildikdə 17.3-cü maddə nəzərdə tutulur. Çünki 17-ci maddənin birinci hissəsində stajla bağlı tələb müəyyən edilməyib. Stajla bağlı tələblər 17.3-cü maddənin birinci hissəsində müəyyən edilib. 17.3-cü maddənin sonunda isə qeyd olunur ki, ixtisas dərəcəsi verilərkən dövlət qulluqçusunun peşəkarlığı və idarəçilik təcrübəsi nəzərə alınır. Bu da ixtisas dərəcəsinin dövlət qulluqçusunun ixtisas səviyyəsinin göstəricisi olmasının xüsusiyyətlərindən, əlamətlərindən biridir. 17.4-cü maddədə inzibati vəzifələrin 3-cü, 7-ci təsnifatlarında, həmçinin yardımçı vəzifələrdə növbəti ixtisas dərəcəsinin verilməsi üçün ixtisas dərəcəsində tələb olunan qulluq müddəti müəyyən edilib. Əvvəl də vurğuladığımız kimi, ixtisas dərəcəsində qulluq müddəti və qulluq stajı fərqli anlayışlardır. Bu müddəalarda bir də ona xüsusilə diqqət edilməlidir ki, yardımçı vəzifələrdə inzibati vəzifələrdən fərqli olaraq ixtisas dərəcəsində qulluq müddətinin ardıcıllığı tələbi müəyyən olunub. Yəni, həmin müddətdə hansısa fasilə olmamalıdır. İndi isə baxaq görək, dövlət qulluqçusuna hansı hallarda vaxtından əvvəl daha yüksək ixtisas dərəcəsi verilə bilər. Bununla bağlı tələblər 17.4-1-ci maddədə müəyyənləşdirilib. Bu maddədən göründüyü kimi, burada 2 hal mümkündür. Birincisi, xidməti və fəaliyyətin qiymətləndirilməsi nəticəsinə uyğun olaraq qulluq funksiyalarını nümunəvi icra etdiyini və işindəki yüksək nailiyyətlərinə görə və ikincisi, yuxarı təsnifat dövlət qulluğu vəzifəsinə təyin edildikdə dövlət qulluqçusuna vaxtından əvvəl daha yüksək ixtisas dərəcəsi verilə bilər. Birinci halda qulluq funksiyalarını nümunəvi icra etdiyini və işindəki yüksək nailiyyətlərinə görə deyildikdə dövlət qulluqçusunun xidməti fəaliyyətin qiymətləndirilməsi nəticəsində 5 qiymətini alması nəzərdə tutulur. 17.4-2-ci maddədə isə dövlət qulluqçusuna vaxtından əvvəl ixtisas dərəcəsinin verilməsi ilə bağlı şərtlər və məhdudiyyətlər müəyyənləşdirilib. Hər iki hal üçün ümumi şərt bundan ibarətdir ki, dövlət qulluqçusuna vaxtından əvvəl ixtisas dərəcəsi onun malik olduğu ixtisas dərəcəsində qulluq müddətinin ən az yarısı keçdikdən sonra verilə bilər. Xidməti fəaliyyətin qiymətləndirilməsi nəticəsində vaxtından əvvəl ixtisas dərəcəsinin verilməsi üçün
Belə bir məhdudiyyət müəyyən edilib ki, hər bir dövlət qulluqçusu qulluq keçdiyi müddət ərzində yalnız bir dəfə bu qaydada vaxtından əvvəl daha yüksək ixtisas dərəcəsi ala bilər. Digər halla bağlı isə belə bir məhdudiyyət müəyyən olunub ki, dövlət qulluqçusu yalnız tutduğu inzibati vəzifədən bir təsnifat yuxarı inzibati vəzifəyə təyin olunduqda vaxtından əvvəl daha yüksək ixtisas dərəcəsi ala bilər. İzlədiyiniz 17.7-ci maddədə ixtisas dərəcəsinin aşağı salınması ilə əlaqədar şərtlər müəyyənləşdirilib. Bu maddənin sonuncu cümləsinin mənası odur ki, məsələn, dövlət qulluqçusu kiçik dövlət qulluqçusu ixtisas dərəcəsində 2 il qulluq müddəti yığdıqdan sonra ona 3-cü dərəcə dövlət qulluqçusu ixtisas dərəcəsi verilir. Bir müddət keçdikdən sonra dövlət qulluqçusunun ixtisas dərəcəsi intisam tənbih tədbiri olaraq aşağı salınır və yenidən kiçik dövlət qulluqçusu olur. Belə olduqda onun həm 3-cü dərəcə dövlət qulluqçusu ixtisas dərəcəsindəki qulluq müddəti sıfırlanır, həm də əmrin verildiyi gündən etibarən yenidən kiçik dövlət qulluqçusu ixtisas dərəcəsində qulluq müddəti yığmalı olur. Videoda izah etdiyim 17-ci maddənin sonuncu hissəsində qeyd olunur ki, ixtisas dərəcəsinin verilməsi, aşağı salınması və ixtisas dərəcəsində məhrum etmə tətbiq olunarkən dövlət qulluqçusunun şəxsi işində və Azərbaycan Respublikası Əmək Məcəlləsinin 7-ci maddənin 2-1-ci hissəsində müəyyən edilən hallarda əmək kitabçasında müvafiq qeydlər edilir. Burada Əmək Məcəlləsinin 7-ci maddənin 2-1-ci hissəsində müəyyən edilən hallar dedikdə, Azərbaycan Respublikası Prezidentinin 8 iyul 2014-cü il tarixli 206 nömrəli fərmanı ilə təsdiq edilmiş siyahıdakı vəzifələr nəzərdə tutulur. Həmin vəzifələr izlədiyiniz görüntüdə sadallanan vəzifələrdir. Bu vəzifələr üzrə əmək müqavilələri kağız daşıyıcıda bağlanır və heç bir elektron informasiya sistemində qeydə alınmır. Bununla da ixtisas dərəcələrinin verilməsi, aşağı salınması, onlarla bağlı digər şərtlərlə əlaqədar videomuz bitdi. Sona qədər izlədiyiniz üçün təşəkkür edirəm.